Herkese salam dostlar. Bugün sizlere sual cevap videosu çekeceğim. Bir postumda sual cevap videosu çekeceğim demiştim ve həmin postda 9 sual gəldi. Bugün sizlere onun cevabını vereceğim. Birinci sualımız en sevdiğin renk nedir? Yaşıl. İkinci sualımız en sevdiğin maşın nedir? BMW və Hyundai. Üçüncü sualımız topludur. Toplu sualın birinci sualı. Futbola baxsam bəli, baxıram. Xarici liqalara baxsam, baxıram, sadəcə yaxından baxmıram. Ən sevdiyim üçüncü sualımız ən sevdiyim yemək nədir? Ən sevdiyim yemək burger, pizzadır. Dördüncü sualımız da topludur. Toplu sualın birinci sualı. Ən sevdiyim futbolcu kimdir? Ən sevdiyim futbolcu Messi, Mbappe. İkinci toplu sualımızın ikinci sualı. Məhəllə dostum kimdir? Ən yaxın dostum Renat Elvin. YouTube-da ən sevdiyim dostum kimdir? Mr. Elvin, Renat Edidis. Dördüncü sualımız axırıncı sual. Ən sevdiyim üç oyunçunu, həm də qapıçını sırala. Lev Yashin, Kovalski, Buffon, Donnarumma da ola bilər. Oyunçulardan isə Duran, Zidane, Ronaldinho. O popozão no chão, o popozão.